Qarabağ və Şərqi Zəngəzur bölgəsi nəinki Azərbaycanın, Qafqazın, dünyanın ən gözəl yerlərindən biri olacaq. Ən müasir, ən rahat, ən gözəl. Buranın təbiəti, gözəl mənzərələri, yaşıllıqlar, bulaqlar, müasir və eyni zamanda ənənəvi üslubda inşa edilən binalarla tamamlanır. Elə bir gözəl şəhər yaradılır ki, əminəm ki, hər birimiz, hər bir azərbaycanlı bununla fəxr edəcək. Və bir də demək istəyirəm, biz bütün azad edilmiş torpaqlarda geniş miqyaslı proqramları icra edirik. Bugün artıq Şuşa 6-cı yaşayış yeridir ki, keçmiş köçkünlər bura qayıdır. Bugün eyni zamanda Laçının Sus kəndinə də keçmiş köçkülərin qayıdışı nəzərdə tutulur və ilin sonuna qədər 20 ən azı yaşayış məntəqəsində artıq həyat bərpa ediləcək. Mayın 10-u hər birimiz üçün, təbii ki, mənim üçün əziz gündür, Ulu Öndərin doğum günüdür. Onun ən böyük arzusu bax, bu reallıqları görmək idi, işğala son qoymaq idi və məhz onun fəaliyyəti nəticəsində biz inkişaf yoluna qədəm qoyduq.